Herkese salam. Deməli bu karantin müddət ərzində mənim saldığım bostandır. Baxın, bunlar badımcanlardır. Bunlar əkdiyim badımcanlardır. Artıq bunları istifadə edirik. Baxın. Badımcanlardır. Sonra burada pomidorlarımız var. Baxın. Bizim pomidorlarımızdır. Bizim pomidorlarımız. Ondan sonra burada ağ lobyalar var. Ağ lobya şişik. O var. Bunların indi hal-hazırda qurumalıdır. Sonra meyvəsinin, daha doğrusu barının içi yığılır. Ancaq o toxumlar o istifadə olunur. Bu ağ lobyadır. Baxın. Sonra burada badımcanlar da var. Burada yine de badımcanlarımız var. Badımcanlarımız var. Sonra burada xiyarlarımız var. Biz de xiyarlar artık istifadə müddətini bitirib demiyorlar. İstismar müddətini. Qozalıblar. Yararımız artık qocalıb, üzerlerinde az-az məhsul var. Yararımız artık qocalıb. Bu da bizim yemişlerimizdir. Baxın, yemişler. Burada bizim cücələrimiz sağ olsun. Yaxşıca içini yiyirlər. Aslında yemiş yollarımız çoxdur. Sadəcə yemişlərimiz az gətirib. Çox şey içmişdi. Hələ qarpız da içmişdim. Onlar yetişmədilər. Sonra kukuruzlar baxımsız oldu deyə onlar da yetişmədilər yaxşı.